Hörmətli tamaşaçılar, günümüz aydın. Xoş gəlmisiniz İqtisadi Foruma. Bugünləri sizə Azərbaycan Respublikası Milli Məclisinə namizədlərdən birini təqdim edəcəyik. Onun adı Fuad müəllim Ümbətovdur. Fuad müəllim hal-hazırda burada studiyamızdadır, mənim qarşımdadır. Fuad müəllim, xoş gəlmisiniz İqtisadi Foruma. Təşəkkür edirəm dəvətə görə, Sabit müəllim. Xoşdur sizi burada görmək və sizlə söhbət etmək. Heç şübhə etmirəm ki, ümumiyyətlə bizə baxanlar üçün maraqlı olar və xüsusi olaraq da sizin dairənizdə yaşayan sakinlər üçün yəqin ki, böyük maraq kəsb edəcək. Hörmətli tamaşaçılar, bizim iqtisadi forumda namizədlərin təqdimatı, ideyası necə yarandı? Seçkilərə hazırlıq dövründə bizə yəni, təklif olundu ki, bəlkə sizin iqtisadi forumda namizədlərin təqdimatında müəyyən bir öz tövbəsini verə bilər və biz də müəyyən bir düşündükdən sonra belə qənaətə gəldik, ya doğrudan da niyə də biz öz izləyicilərimizi namizədlərlə tanış etməyək və bundan sonra mən öz Facebook və LinkedIn akkauntlarımda, yəni hesablarımda müvafiq elanla müraciət etdim namizədlərə və bugünə bir neçə namizəd artıq bizə müraciət edib və biz qərara gəldik ki, onları sizə təqdim edək. Yəni, qısa tarixçəsi bundan ibarətdir və mən indi istərdim ki, biz söhbətə keçək. Fuad bəy sizə təqdim etmək istərdim. Fuad müəllim, yəni tərcüməyi halından biz hamımız çox aydın görə bilərik ki, qarşımızdakı insan doğrudan da ziyalıdır. Çox, mən deyərdim ki, yüksək səviyyəli mütəxəssisdir. Nələri qeyd edə bilərəm? Ümbətov Fuad Dursunoğlu 10 sentyabr 1969-cu ildə Bakı şəhərində ziyalı ailəsində anadan olmuşdur. 1986-cı ildə Bakı şəhərindəki 39 saylı orta məktəbi qızıl medalla bitirdikdən sonra həmin ildə Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsinə qəbul olunmuşdur. 91-ci ildə universiteti fərqlənmə diplomu ilə bitirmiş və Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitut nəzdindəki aspiranturanın əyana şöbəsinə qəbul olunmuşdur. 1994-cü ilin mayında aspiranturanı əla qiymətlərlə vaxtından əvvəl bitirərək həmin ilin may ayında namizədlik dissertasiyasını müdafiə etmiş və fizika-riyaziyyat elmləri namizədi elmi dərəcəsinə layiq görülmüşdür. 98-ci il tarixində isə dosent elmi adına layiq görülmüşdür. Fuad Ümbətov 94-97-ci illərdə Milli Elmlər Akademiyasında elmi araşdırma ilə məşğul olmuş və müxtəlif rəhbər vəzifələrdə çalışmışdır. Fuad Ümbətov 60-a yaxın elmi məqalə, əsərlərin və müasir beynəlxalq münasibətlərdə enerji diplomatiyası adlı monoqrafiyanın müəllifidir. Həmin monoqrafiya 2018-ci ildə 350 səhifəlik kitab olaraq nəşr edilmişdir. O, həm də BMT-nin dayanıqlı inkişaf və iqlim dəyişmələri ilə mübarizə üzrə ekspertlər qrupunun rəhbəridir. Beynəlxalq sertifikatlı ekspertdir. Fuad Ümbətov ingilis, fransız, alman, türk və rus dillərini yüksək səviyyədə bilir. Fuad Ümbətov eyni zamanda 2014-cü ilin sentyabr ayından etibarən Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının davamlı inkişafın proqnozlaşdırılması və idarə edilməsi kafedrasının dosenti vəzifəsində çalışır. Ailəlidir, bir övladı vardır. Fuad Ümbətov 97-2009-cu illərdə Azərbaycan Respublikası Xarici İşlər Nazirliyində fəaliyyət göstərmişdir. 2001-2002-ci ildə Gürcüstanda ATƏT-in müşahidəçi missiyasının tərkibində çalışmışdır. 2002-ci ilin may ayında 2009-cu ilədək Azərbaycan Respublikasının Belçika Krallığındakı səfirliyinin və NATO yanında daimi nümayəndəliyinin birinci katibi vəzifəsində fəaliyyət göstərmişdir. Fuad Ümbətov ingilis, fransız, alman, türk və rus dillərini yüksək səviyyədə
bilir. Fuat Hümbətov 2007-ci ilin fevralında Hollandiyanın Haaga şəhərində Xocalı qurbanların xatirəsinə həsr edilmiş abidənin ucaldılmasına nail olmuşdur. Və qeyd etmək lazımdır ki, ABŞ və Avropada ilk dəfə ucaldılan abidədir bu. Bundan əlavə o ermənilərin soydaşlarımıza qarşı ölkəmizdə və şərqi Türkiyədə həyata keçirdikləri tarixi soyqırımın cinayətləri barədə fransız dilində Le Pouvoir du Lobby, yəni Lobbinin gücü adlı kitabı Belçikalı siyasətçi ilə birlikdə 2005-ci ildə hazırlamış və onun Avropa Parlamenti, Belçikanın müxtəlif dövlət qurumları, siyasətçiləri arasında yayılmasını təşkil etmişdir. Fuat Hümbətov qeyd olunan fəaliyyəti ilə əlaqədar Avropadakı erməni lobbisi tərəfindən dəfələrlə ciddi təhdidlərə və təqiblərə məruz qalmışdır. Fuat Hümbətov 94-99-cu illərdə Bakı Dövlət Universitetinin hüquq fakültəsində qiyabi təhsil almış, yəni bu onun ikinci təhsilidir. Həmin fakültəni də fərqlənmə diplomu ilə bitirmişdir. 2005-2006-cı ildə Brüssel şəhərində Avropa Parlamenti nəzdindəki Ali Diplomatiya Məktəbini müvəffəqiyyətlə bitirmişdir. Fuat Hümbətov 9-cu ildən etibarən Azərbaycan Respublikasında iqtisadi sektorun inkişafı istiqamətində çalışmağa başlamışdır. Belə ki, 9-13-cü illərdə dövlət səhimli Bank VTB Azərbaycan Açıq Səhimdar Cəmiyyətinin İqtisadi Təhlükəsizlik Departamentinin rəis müavini vəzifəsində çalışmışdır. O, 2013-cü ilin aprelindən isə Azərbaycan Respublikası sahibkarlar, işə götürənlər, təşkilatları, Milli Konfederasiyasının baş katibinin müavini və Beynəlxalq Əlaqələr və Dayanıqlı İnkişaf Şöbəsinin müdiridir. Fuat Hümbətov həm də Azərbaycan Respublikası Ombudsman Aparatı nəzdində Biznes Hüququ İşçi Qrupunun, Azərbaycan Respublikası Dövlət Statistika Komitəsi nəzdindəki İctimai Şuranın, Fuad müəllim Hümbətov doğrudan da mən deyərdim ki, yüksək səviyyəli mütəxəssisdir və şəxsən mənim qənaətim bundan ibarətdir ki, Milli Məclisə üzv olmağa layiqdir. İndi siz seçici olaraq səs verəcəksiniz, yoxsa yox, bu əlbəttə ki, sizin hüququnuzdur, sizin qərarınızdır. Amma mən istərdim ki, bu qərarınız doğrudan da əsaslı olsun. Və bunun üçün yaxşı olardı ki, biz Fuad müəllimin bəzi fikirləri ilə, münasibətləri ilə bu və ya digər problemə tanış olaq burada. Bu fürsətdən istifadə edək. Fuad müəllim, Fuad müəllim, yəqin ki, siz bax, bu təbliğat dövründə, təbliğat, təşviqat dövründə artıq seçicilərlə görüşürsünüz. Bu görüşlər sizə hansı təsiratı bağışlayır? Yəni, sizin 36-cı dairədə sakinlər hansı problemləri səsləndirir? Bəlkə bir-bir biz elə onların burada nəzərdən keçirməsindən məşğul olaq, baxaq görək problemlər nədən ibarətdir və siz həmin problemlərin həlli üçün nələr təklif edirsiniz? Buyurun. Təşəkkür edirəm Sabit müəllim dəvət etdiyinizə görə. Mən bütün 36 saylı dairədə, seçki dairəsində olan öz seçicilərimə müraciət edərək ilk növbədə istərdim təklif edəm ki, onlar bütün namizədlərin təklif etdiyi platformla diqqətlə tanış olsunlar. Çünki əl çatmaz, yəni deyək ki, realizə oluna bilməyən müxtəlif şüarlarla parlamentə daxil olmaq, parlament üzv olmaq istəyən insanlar da var. Mən təklif edəm ki, hamı obyektiv olaraq onların verdiyi təklifləri onların platformasında tanış olsunlar. Mən öz platformamda ilk növbədə 36 saylı seçki dairəsində olan problemləri araşdırdım. Çünki ilkin görüşlərimdə də bu qənaətə gəldim ki, əsas problem sosial məsələdir. Bəli, bizim 36 saylı seçki dairəsində işsizlik səviyyəsi, mən deyərdim ki, bəlkə də Bakı şəhərində ən yüksək işsizlik səviyyəsi ilə Xətai rayonunda 36 saylı seçki dairəsindədir. Ümumiyyətlə, ölkə... Yəni, siz bu qənaətə gəlirsiniz. Bu görüşlər nəticəsində. Yoxsa müəyyən bəlkə araşdırma? Araşdırma da olub, eyni zamanda mənim görüşlər zamanı etdiyim sorğular nəticəsində də bu qənaətə gəldim. Belə ki, biz yaxşı bilirik ki, ölkə üzrə hazırda işsizlik səviyyəsi 5%-dir orta. Bu da statistik, yəni rəsmi məlumatdır. Amma eyni zamanda biz çox yaxşı bəllidir ki, 15 yaşından 29 yaşına kimi gənclər arasında işsizlik səviyyəsi ümumi respublika işsizlik səviyyəsindən 5 dəfə çoxdur.
Yəni bu kifayət qədər böyük bir rəqəmdir. Bu təxminən 25%-dir. Amma nəzərə alsaq ki, bizim bir çox gənclərimiz elə digərləri də rəsmi işsiz kimi rəsmi qeydə alınmırlar. Deməli bu işsizlik səviyyəsi daha da yüksəkdir. Bax bu yüksək rəqəmlərin olduğu bölgələrdən biri də 36 saylı seçki dairəsidir. Ona görə də mən burada hesab edirəm ki, ilk növbədə bax bu dairədə məşğulluq xidmətinin, ümumiyyətlə Xətai rayon məşğulluq xidmətinin üzərinə böyük məsuliyyət düşür. Və mən hesab edirəm ki, mən deputat seçildiyim təqdirdə bilavasitə bax bu rayonda Xətai rayonunda məşğulluq idarəsinin fəaliyyətinə yaxından tanış olacaq. Orada yeni əlavə təkliflərlə bax bu insanların elə edəcək ki, məhz Azərbaycanda iş tapsınlar, Bakıda iş tapsınlar. Çünki böyük təəssüflə deyə bilərəm ki, son zamanda Azərbaycandan böyük bir işçi qüvvəsi axın edib gedir yenə də Rusiya, Türkiyə və digər ölkələrə. Bu həm aiddir bizim deyək ki, iş adamlarına, bu aiddir adi insanlara. Bu fakt göz qabağındadır. Burada deməli kompleks yanaşma lazımdır. Hesab edirəm ki, bunu mən dəfələrlə demişəm. Burada deməli işsizlik məsələsindən bağlı. Bizim məlum məsələdir ki, bizim işsizlik müavinətini hər adam ala bilmir. Bu da bir faktdır. Son görüşlərin birində tikiş toxuculuq kombinatının klubunda keçirdiyim görüşdə bir nəfər həmin 36 saylı dairənin seçicisi, yəni yaşayan orada insan bildirdi ki, işlədiyi iş yerindən adını çəkməyəcəm o şirkətdə 150 nəfər adam birdən işdən azad olundu və onların öz xahişi ilə azad olunması barədə demək əmək kitabçasında qeyd olundu. Halbuki heç bir ərizə verməmişdilər ki, onlar öz ərizəsi ilə öz xoşuna getsinlər, öz ərizəsi ilə işdən azad olsun. Bu nə üçün edilir? Ona görə ki, işsizlik müavinəti verilməsin. Və burada qanunda boşluq əmələ gəlir. Deməli nə zaman Bəs yaxşı bu ərizəsiz Elə bir yazını əmək kitabçasında. Bəli, fakt var. Mən istərsiniz bunu o insanın adını da çəkə bilərəm. Amma əgər istərsəniz onu bəli qeyd eləmişəm burada. Yaxşı olar ki, çəkəsin. Əgər özü etiraz eləmir. Sahir Allahverdiyev adlı insandır. Bəli, o deməli şirkətin adını deməyək, ehtiyac olursa lap deyərik də sonra görüşümüzün sonunda. Bəli, bu bir faktdır. Deməli, nə olur? Deməli, bu insan məcbur olunur ki, öz ərizəsi ilə çıxmış kimi hesab olunsun ki, müavinət almasın. Bildik ki, işdən azad olunarkən, əgər o, deyək ki, ştat ixtisara düşür və yaxud şirkətin özü, deyək ki, ləğv olunursa, o zaman işsizlik müavinəti alınır. Digər hallarda bu müavinət verilmir. Deməli, bu qanunda olan boşluqdan bəzi şirkətlər konkret istifadə edirlər. Sui-istifa. 150 nəfərin taliyi, ailəsi və bu insanların qeyri-qanuni hərəkətindən demək olar ki, məğdur günündədir. Yəni, çox yaratmaz bir vəziyyət əmələ gəlmişdir. Bunların hamısını mən qeydiyyatına aparıram. Bunlar bu sosial məsələlər. Dediyimiz kimi siz də yaxşısa da yaxşı bəllidir ki, kiçik və orta sahibkarlığın bu dəqiqə məsələn bu bölgədə də böyük problemləri var. Bu ümumi respublika problemlərindən biridir. Yəni ki, bilirik ki, az faizli kreditlərə çıxışları yoxdur. Yəni kreditin əl çatanlığı məsələləri o çox aşağı səviyyədə təmin olunur. Çox təəssüf ki, bu yavaş-yavaş bunlar düzəlir, amma hal-hazırda bu insanlar yenə deyirəm bu axına səbəb olur və mən son zamanlar Özbəkistanda olduğum dövrlər orada çoxlu sayda Azərbaycanlı gənclərin orada iş yerləri açdıqlarının şahidi oldum. Yəni mətal qaldı ki, bəli biz Rusiya bilirdik, deyək ki, Türkiyə bilirdik, Gürcüstan bilir, amma Özbəkistanda bu qədər Azərbaycanlı bu son dövrlərin işləri, bu son dövrün köçmələri kifayət qədər gözə çarpandı. Bəli, gözə çarpandı və mən mətal qaldım ki, necə oldu ki, bizdə belə deyək ki, bu biznes mühitinin demək ki, belə deyim də əlverişliyi barədə çox danışıq və var da müəyyən nailiyyətlərimiz var, amma bu çox görsənir ki, bu deməli bizdə də burada hələ görəcək işlərimiz çoxdur. Bax bunu da qeyd etmək istərdim. Və bu işsizliyin də əsas problemlərindən biri də əsas köklü səbəblərindən biri də bizə təhsil problemidir sabitlə. Yaxşı bəllidir ki, son zamanlar 2018-ci ildə Azərbaycanda fəaliyyət göstərən xarici şirkətlər arasında keçirilmiş sorğu nəticəsində müəyyən olmuşdur ki, 37% Avropa şirkətləri Azərbaycanda ixtisaslı işçi tapa bilmirlər. Halbuki bizim peşə təhsil məktəbləri də, ali təhsil məktəbləri də bilirsiniz ki, çoxlu sayda məzunları var və bunlar da dediyim kimi bax bu şikayətlənir ki, həmin o şirkətlər ki, bizim tələblərimizə uyğun olaraq işçi tapa bilmirik. Və burada təhsildə olan problemlər, yəni təhsil standartları və peşə standartları arasında bu uyğunsuzluqdan əmələ gəlir. Hesab edirəm ki, burada yəni görüləcək işlər çoxdur. Yəni hesab edirəm ki, təhsil sisteminə əmək bazarının əsas oyunçuları olaraq işə götürənlər dəvət olunmalıdır. Yeri düşdükdə o kurikulumlar yenidən işlənməlidir. Onunla bağlı yenidən qanunverici aktlar lazımsa qəbul olunmalıdır ki, bu demək işə götürənlərin tələblərinə uyğun insanlar yetişdirilsin. Ali təhsil məktəblərində, xüsusən də peşə təhsil məktəblərində bu daha böyük bir problemdir. Məsələn, statistika göstərir ki, yenə də məzun olmuş insanlar, demək olar ki, 37% onların təhsil aldığı dövrdə əldə etdikləri biliklərdən tamamilə istifadə etmirlər. Demək, bu nəyə çıxır? Demək, bu adam 37% böyük bir rəqəmdir.
Yəni onlar işə başlayırlar, ancaq orada oxuduqları heç bir kursdan demək ki, onun biliklərindən istifadə eləmir. Deməli burada böyük bir əmək bazarında və təhsil sistemində uyğunsuzluq var. Və şübhəsiz ki, yeni problem... Yəqin ki, mən özür istəyirəm, sözünüzü kəsirəm. Amma hörmətli izləyicilər, onu da yəqin biz burada qeyd etməliyik ki, Fuad müəllim Azərbaycan Respublikası milli işə götürənlər, sahibkarlar konfederasiyasının baş katibinin mavinidir. Yəni eyni zamanda sahibkarlıq problemləri ilə məşğul olan bilavasitə insandır və bu sahəni kifayət qədər yaxşı bilir, yaxşı məlumatlıdır. Və sizin qaldırdığınız bu məsələ, bu problem, yəni bir tərəfdən təhsil sistemi sanki minlərlə, deyək ki, mütəxəssis hazırlayır və s. Digər tərəfdən onun bizdə şahidiyik, yəni bizim təşkilat da sorğular nəticəsində və deyək ki, sahibkarlarla ünsiyyət prosesində biz onu çox yaxşı bilirik ki, bir çox sahibkar ona lazım olan mütəxəssisi tapa bilmir, xaricdən dəvət edir, çəyə gətirir. O çox doğrudur. İndi bax bu fərqi, buradakı bu, necə deyim, o sanki uyuşmama, bəli, bunu necə aradan qaldırmalı? Bunu mən belə hesab edirəm ki, ilk növbədə mən öz təkliflərimi də bu istirəmətdə vermişəm dəfələrlə. Burada mən bu təklif vermişəm konfederasiyanın rəhbərliyi, o da öz növbəsində verib müvafiq instansiyalara, təhsil nazirinə. Burada əsas problem işə götürənlərin təhsil prosesinə, yenə deyirəm, kurikulların hazırlanmasına, eləcə də o, deyək ki, iş yeri üzrə təhsil, work-based learning deyirlər ingilislər, ora cəlb olunmasını stimullaşdırmaq lazımdır. Yəni bir növ bir qayda ilə. Necə? Bunu mən hesab edirəm ki, qanunverici layihələr, müəyyən qanunverici müəyyən bu şirkətlərə belə stimullaşdırıcı iqtisadi mexanizmlərdən ola bilər ki, istifadə olunsun. Deyək ki, onlara hansı... xarici təcrübə nəyi göstərir? Xarici təcrübə onu göstərir ki, bəli, biz ümumiyyətlə dual sistem, bax elə gəl peşə təhsil sistemindən danışırıqsa, bunun ən ideal forması yəni dual təhsil sistemidir, peşə təhsilindən bağlı. Çünki burada bir rəqabət mühiti yaranır. Bir tərəfdən peşə təhsil müəssisələri həm dövlət tərəfindən, dövlət nəzdində olur, eyni zamanda özəl sektorların nəzdində öz peşə təhsil müəssisələri olur və onlar arasında bir rəqabət mühiti olur. Eyni zamanda həmin şirkətlərin daxilində də, hansı ki, o peşə təhsilinə cəlb olunurlar, müəyyən onlara stimullaşdırıcı mexanizmlər var, deyək ki, hansısa vergilərdən azad olunurlar, deyək ki, hansısa bir onların güzəştlərə əmələ gəlir. Onlar bəli, o dövlətin hazırladığı peşə təhsil müəssisində o tələbələrin həmin o şirkətlərdə, deyək ki, təcrübə keçməsinə, deyək ki, müəyyən mentorlar müəyyən olur, onun nəzdində təcrübə keçməsinə daha maraqlı olurlar. Əks təqdirdə bilirsiniz ki, şirkətlərdə çox bahalı avadanlıqlar var. Onlar da bilirsiniz ki, orada üç tərəfli müqavilə olmalıdır, sığortasından bağlı. Gənc əməkdaş ora gedirsə, o avadanlığı korlaya bilər. Burada sığorta mexanizmi istifadə olunmalıdır. Eyni zamanda o şirkət nəzdində insanlar hansı ki, müəyyən pedaqoji təhsilə malik olmalıdır. Hər işçidən də pedaqoq çıxmır, bilirsiniz, yəni mentorla hazırlanmalıdır. Burada kompleks yanaşma olmalıdır ki, həmin bu rəqabət mühiti yaransın. Hər paralel dövlət nəzdində olan peşə təhsil məsələsi özəl şirkətlər nəzdində olan peşə təhsil məsələsi arasında bir rəqabət mühitində daha keyfiyyətli biz deməli deyək ki işçi yüksək ixtisaslı əməkdaş yetişdirə bilərik ki bundan sonra bu böyük bir 37% çox böyük bir rəqəm dediyim kimi şirkətlərin axtarışında olduqları işçi bunu aradan qaldıra bilərik. Bunu mən ancaq belə görə bilərəm. Xüsusən burada bilirsiniz mən məsələn Fransada olduqda gördüm ki kiçik və orta sahibkarlıq subyektlərinin daha çox əziyyət çəkirlər. Hətta Avropada o işçi qüvvəsini tapmaqdır. Çünki böyük şirkətlərin nəzdində bu peşə təhsil müəssisəsini yarada bilir və kiçik orta sahibkarlıq nə etsin? O hardan tapsın onları? Deməli, o böyük müəssisənin üzərinə daha böyük məsuliyyət düşür ki, onlar eyni zamanda kiçik orta sahibkarlıq subyektlərinə də yüksək ixtisaslı işçi hazırlasınlar. Öz nəzdində olan peşə təhsil məktəblərinin nəzdində. Bu, ona görə də burada bu dəyər zəncirində bir növ o yardım etməlidir ki, o kiçik orta sahibkarlıq subyektləri də inkişaf etsin. Və bu dediyim kimi, bütün bu sosial məsələlərin kökündə mən hesab edirəm ki, ən birinci məqam yenidirəm təhsil məsələlərində olan keyfiyyət məsələsidir ki, buna biz nail olalım. Biz gərək, Azərbaycan gərək rəqabətə davamlı gənc yetişdirsin ki, o sonra Azərbaycanda iş yeri yoxdur, hə, başqa ölkədə tapa bilər asanlıqla. Yəni, əgər onun təhsili, onun hazırlıqlığı buna imkan yaradırsa, əlbəttə ki, o özünə iş yeri tapacaq. Bundan əlavə, üzr istəyirəm, mən İdarəçi Akademiyasının həm də davam dayanıqlı inkişaf... Elə o barədə istəyərdim sizə sual verim. Yəni, siz İdarəçilik Akademiyasının eyni zamanda müəllimisiniz. Bəli, bəli.
doçentisiniz. Təşəkkürlər. Yəni, oradakı fəaliyyəti, mən demirəm, indi təəssüratlarınız bugünkü gənclər orada oxuyan, yəni onlar nə dərəcədə deyək ki, bax, bu rəqabətə hazırdılar, ya deyək ki, ümumiyyətlə sahibkar olmaq istəyirlərmi, yoxsa yox? Nədir təəssüratınız? Çox gözəl məsələyə toxundunuz, Sabit müəllim. Bizim çox təəssüf olsun ki, ali təhsil müəssisələrində və peşə təhsil müəssisələrinin özündə də bu sahibkarlıq, belə deyim, təlimləri, kursları tədrisdə olunmur. Yəni, mən hesab edirəm ki, artıq bunu başlamaq lazımdır. Çünki belə bir psixologiya, belə bir mentalitet də var bizim Azərbaycan tələb. Çox gözəl tələbələrimiz var, savadlı, çox da üzərində çalışan, artıq dil hazırlıqları yüksəkdir. Ola bilsin, müəyyən harcısa soft skills deyək ki, harcısa müəyyən dərəcədə zəiflər var, amma yenə də özlərində çalışan tələbələrimiz var. Amma eyni zamanda tələbələrimizdə belə bir stereotip yarandıb ki, hamı iş dövlət qulluğunda olacaq, hamı rəhbəri edəcək, hamı bu belə deyil. Ümumiyyətlə, praktika göstərir ki, bu insanların böyük, heç olmaya müəyyən bir hissəsi sahibkar olacaq və yaxud sahibkarlıq fəaliyyətindən məşğul olacaq və yaxud o özəl sektorda çalışacaq. Buna görə də hesab edirəm ki, bax, bu insanlarda sahibkarlıq, deyək ki, müəyyən standartları, müəyyən sahibkarlıqla bağlı müəyyən səriştələrin inkişaf etdirilməsi üçün bu kursları ali təhsil müəssisələrində, peşə təhsil müəssisələrində də aşılamaq lazımdır ki, bəli, ki bu daha önəmli, bu daha da prestijli, bəlkə də hardasa, bəlkə də bu müstəqil də aynı zamanda dövlətin özünün iqtisadında böyük töhfə verə bilir. Yəni, bax, bu sahədə hesab edirəm ki, müəyyən dərəcə geriliklər var bizim təhsil müəssisələrində və artıq biz, məsələn, sahibkarlıq konfederasiya olaraq, məsələn, Azərbaycan İqtisad Universitetində, Odlar Yurdunda bu kursları başlamışıq bir fakültətiv bir kurslar kimi. Yəni, orada uğur hekayələrini müəyyən iş adamları gəlib danışırlar. Eyni zamanda ilkin maliyyə savadlığı bizneslə bağlı öz biznesini başla inkişaf etdir adlı kurslar həyata keçirilir sahibkarlıq konfederasiyasından və hesab edirəm ki, bu çox maraqlıdır və gənclərimiz maraqlanırlar, çünki həqiqətən də yəni bu sahibkarlıq özü bu bir obyektiv bir səbəbdir ki, bir çox ölkələrdə bütün universitet bitirənlər arasında böyük sahibkarlar da çıxırlar və hamı da dövlət qulluğuna getmir. Yəni bu bizdə bu stereotipi yavaş-yavaş aradan götürmək lazımdır. Təşəkkür edirəm. Fuad müəllim, sizin platformanızda diqqətimi cəlb edən belə bir bölmə də var. Yerli idarəçiliyin gücləndirilməsi. Bəli. Nəyi nəzərdə tutursunuz və ümumiyyətlə buna ehtiyac var mı? Bəli, buna böyük ehtiyac var. Mən bunu elə yenə də görüşlərimdə olduğum zaman gördüm. Çünki gördüm ki, bizdə belə deyək ki, yerli idarəçilik orqanlarının belə deyim də həm yəqin bələdiyyəni nəzərdə tutursunuz. Bəli, bələdiyyəni nəzərdə tuturam, bəli. Çünki bələdiyyə ümumiyyətlə xarici ölkələrdə çox belə fəal və güclü bir strukturdur. Eyni zamanda xalqa yaxın bir strukturdur. Xalqın özünün seçdiyi bir strukturdur və orada olan sosial və digər infrastruktur bütün problemlərin gündəmə gətirildiyi bir strukturdur. Və o ümumiyyətlə xarici ölkələrdə, Avropa ölkəndə icra hakimiyyəti strukturu belə yoxdur, amma bələdiyyədir. Doğrudur, müəyyən ölkələrdə var 3-4 deyək ki, bələdiyyənin bir deyək ki, o da tabiçilik deyil, sadəcə yardımçı olan kimi valilik var, məsələn Türkiyədə bu sistem var. Amma mən hesab edirəm ki, biz bu bələdiyyənin statusu yenidən baxılmalıdır. Bəlkə də bələdiyyə harasa dövlət qulluğuna yaxın bir status verilməlidir ki, onun bir deyək ki, gündəmə gətirsin onun statusu və orada insanlar seçkim sisteminə deyək ki, daha belə deyim ki, gələcəkdə daha belə deyək ki, o təşkil olunsun, elə təşkil olunsun ki, orada insanlar iştirak etsin və problemlərini həll edə bilsinlər. Məsələn, bizim bir çox sizə də məlumdur ki, rayonlarımız var ki, dotasiyalı rayonlardır. Onların heç bir iqtisadi belə deyim ki, fəaliyyəti o qədər nəzərə çarpmır və onlar orada çoxlu böyük aparat dövlət aparatı strukturu yerləşir və orada da kifayət qədər büdcədən pul ayrılır. Halbuki onun dövləti cənab prezident də hər dəfə təyin edildikdə icra hakimini ona o investisiyanın cəlb olunmasını tövsiyə edir. Amma təcrübə də göstərir ki, bəli, elə rayonlar var ki, alt çəkməyə, onlar illərlə dotasiyalı rayonlardır və orada ancaq büdcədən ora pul gedir, amma oradan bir iqtisadi gəlir ölkənin ümumi iqtisadına yoxdur. Və bu rayonları birləşdirib və yaxud o rayonlarda bələdiyyəni gücləndirib, yerli icra strukturunu ləğv edib haradasa, onlar 3-4 rayona bir icra strukturu deyək ki, belə formatda mən təklif edərdim, yəni də Türkiyə modelinə yaxın bir model. Ki, orada daha yerli, o yığılan bələdiyyə pul xərcləri, pul vəsaiti və s. doğru düzgün istifadə olunsun və hesab edirəm ki, bax, bu daha effektiv ola bilərdi. Bizim məsələn həm iqtisadi mənada effektiv səmərəli olardı ki, o belə strukturu, yəni insanları orada saxlayıb, hansı ki, elə bir deyək ki, effektiv də bir dövlətə
lövhəsi yoxdur. Və ümumiyyətlə, inzibati ərazi strukturunun iqtisadi rayonlar üzrə qurulması mən isə bilim daha aktual olardı. Yəni, mən təklif kimi belə bunu vermişəm, müzakirə etmişəm iqtisadçı alimlərlə və bəyənilib bu fikir ümumiyyətlə belə. Təşəkkür edirəm. Yəni, bələdiyyələrin gücləndirilməsi sahəsində sizin təkliflər, mən deyərdim ki, iki istiqamətdədir. Birincisi, qanunvericilikdə müvafiq səlahiyyətlərin təmin edilməsini, statusun qaldırılmasını, statusun qaldırılmasını müvafiq normalarla təmin etmək lazımdır qanunvericilikdə. Və digər tərəfdən, bu necə deyim, bələdiyyənin yerli icra hakimiyyətinin özünün vəsait qazanma və ya vergidə vergilərin məhz bir qisminin bura yönəlməsi sayəsində yerli büdcənin daha böyük səviyyəyə çatdırılması ki, imkanlar olsun. İmkanlar, yerli problemləri həll etmək üçün imkanlar olsun. Mən sizinlə razıyam, bu iki çox mühüm istiqamətdir və əgər ümid edirəm ki, siz seçilsəniz, bu məsələləri yəqin ki, qaldıracaqsınız. Digər bir maraqlı bölmə sizin platformanızda korrupsiya ilə mübarizədir. Bəli, bəli. Buyurun, bu barədə təklifləriniz nədən ibarətdir? Mən bu barədə bir neçə yerdə demişəm, mən bildiyiniz kimi hüquqi təhsilim də var və hesab edirəm ki, ölkədə son illər korrupsiyaya qarşı ciddi sürətdə mübarizə aparılır və cənab prezident də bu istiqamətdə kifayət qədər, yəni fəaliyyəti, yəni ki, istiqamətdə siyasəti həyata keçirilir. Son hadisələr Axsaxı və digər rayonlarda bunun canlı sübutudur. Eyni zamanda hesab edirəm ki, bax bu antikorrupsiya mübarizə, korrupsiya qarşı mübarizə strukturu, bunu bir dəfə cədək demişəm, ayrıca bir formatda, ayrıca bir orqan tərkibində, orqan kimi fəaliyyət göstərsə daha effektiv olar, deyək ki, çünki o müəyyən dərəcədə bu Rusiya Federasiyasında vardır, deyək ki, bilir ki, baş prokurorluq var, deyək ki, istintaq komitəsi var. Ukraynada korrupsiya, antikorrupsiya məhkəməsi də hətta yaradılır. Bəli, Belçikada var, Hollandiyada var. Bu müstəqilliyi, bu bir növ, bilirsiniz, onların daha geniş fəaliyyət göstərməsi üçün şərait yarada bilər və bu bəladan bir dəfəli Azərbaycan milləti, dövləti qurtula bilər. Bunu təklif edirəm və yaxud deyək ki, ola bilər ki, hansısa bir, daha aktiv əməliyyat fəaliyyəti ilə məşğul olan hansısa bir strukturun nəzdində ola bilər, ancaq müstəqil olmağı daha məncə daha effektiv olar. Bundan əlavə, korrupsiya qarşı mübarizədən bir nömrəli məsələ də deyək ki, məmurların öz gəlirlərini, öz əmlaklarını bəyan etməsi məsələsidir ki, nəhayət ki, bu çox önəmli məsələdir. Hesab edirəm ki, bundan da başlamaq lazımdır. Ümumiyyətlə, bax, bu sahədə bir sıra təkliflərim var, onu yəqin ki, inşallah parlamentə üzv olsam, yəqin ki, mən də o məsələləri qaldıracam. Hesab edirəm ki, bu bəladan bir dəfəlik ölkəmiz yaxa qurtarılmalıdır və təəssüf olsun ki, yəni bu məsələlərdə, yəni deyirəm, həyata keçirilən tədbirlər bəzən kedib hədəfə dəymir. Yəni ona görə də istərdim ki, bu çox güclü ayrıca bir struktur olsun və o digər hətta hüquq mühafizə orqanlarına belə nəzarət edə bilsin. Təşəkkür edirəm. Fuad bəy, siz dairənizin bir problemi haqqında danışdınız, yəni sakinlər tərəfindən qaldırılan, bu da işsizliklə əlaqəlidir, xüsusilə də gənclər arasında. Sakinlər başqa hansı problemləri qeyd edir? Şübhəsiz ki, sakinlər son görüşlərimdə, deyək ki, qadınlar yadıma gəlir ki, bu məsələlə bağlı, deyək ki, pensiya yaşının aşağı salınması belə bir söhbət var, yəni 58 heç olmasa müəyyən dərəcə biraz da aşağı yaş müəyyən olunması söhbəti var. Bundan, yəni təklifləri var, xahişləri var. Bundan əlavə, dediyim kimi, həmin bölgədə bizdə, deyək ki, Xətay bölgəsində infrastruktur problemi, dediyim kimi, həddən artıq çoxdur. Çox köhnədən tikilmiş binalar var. Yəni deyək ki, hətta deyək ki, Sovet dövlətinin ilk quruculuq illərində hansı ki, onlar yararsız hala gəlibdilər. Xüsusən bu NZS qəsəbəsində bu binalar çoxdur. Onları mütləq ya özəl sektorun cəlb olunması ilə, yeni investisiya qoyulması ilə, yeni binalar tikilməsi ilə o insanlar da razıdırlar ki, orada bir 3 mərtəbəli binalardır, hamısı çoxdan artıq öz yararsız hala düşübdür. İşıqlanma sistemi çox zəifdir. Belə deyim də, kiçik bir orada bir qığılcım olsa o binalar taxta dranka deyirik el arasında. Onlar o taxta dranka binalar
binalar bir göz qırpımında hamısı yana bilər. Yəni bunlar nə qədər təhlükəlidir özünüz təsəvvür edə bilərsiniz. Ümumiyyətlə o işsizliyin özü də həmin bölgələrdə digər sosial problemlərə gətirib çatdırıbdı. Onu da yəni bir müəyyən dərəcədə deyək ki, məndə olan məlumata görə orada narkomaniya səviyyəsi də yüksəlibdir. Çox təəssüf oğurluq halları axşamlar o baş verir, şikayət edirlər. Bunlar hamısı o bölgədə deyək ki, o imin məhz o sahədə olan hamısı o sosial məsələdən irəli gəlir. Son illər ümumiyyətlə boşanma halları çoxalıbdır dəhşətli dərəcədə. Bu da sosial məsələdir, çünki hamısı bilavasitə bağlıdır o sosial insanların gəlir səviyyəsinin aşağı düşməsi. Mən o maraqlıdır ki, ona görə bu Xətai bölgəsində məhz o EZS adlanan bölgədə sanki yenidən o bir çox məsələlər yenidən qurulmalı, yenidən gündəmə gətirilməlidir. Bir də o EZS-də görüşümüz olub. Bəli, EZS-də dəfələrlə görüşüm olub. Təxminən 7-8 görüşüm olub böyük heyətlə və görüşlərə mane olan yox. Hal-hazırda yox, elə bir maneçilik yoxdur, şükür Allah, hər şey qaydasındadır, bəli, kütləvi surətdə insanlar gəlir, dərdlərini söylür. Böyük problemdə birini mən sizə deyim, Sabit mənə yaxşı yadıma saldınız, söylənilən problemdən biri, bizim qazilərimiz, bizim müharibədə iştirak edən insanlarımız tərəfindən dəfələrlə mənə müraciət, adlar da məndə var, bax bu Qasımov Samirdir, Ağazadə Vüsal və s. Bunlar, deyək ki, əməliyyat olunmalıdırlar, eləsi var ayağı yoxdur, eləsi var gözü yoxdur. Əvvələ bunları hər il və yaxud 2 ildən bir bunları tibbi komissiya dəvət edirlər. Sanki bunların gözü yenidən bitəcəkdir, olmayan gözü və yaxud ayağı yenidən bitəcəkdir. Olmaz ki, bu insanlar bir dəfəlik əlillik verilibsə, daha bunlara əziyyət verib gətirilməsinlər. Sonra bunlar, məsələn, o, deyək, ayaq itiribsə ayağını, yenidən bunun müəyyən əməliyyata ehtiyacı var. Bilmirlər hara getsinlər, bəzən gedirlər Müdafiə Nazirinin qospitalına, oradan qaytarırlar Daxili İşlər Nazirinin qospitalına. Bunlar üçün xüsusiləşdirilmiş adi bir qospital, ayrıca bir qospital, deyək ki, tibbi müəssisə yaradılması məncə daha aktual olardı, yerində olardı. Bundan sonra da böyük problem... Bu çox maraqlı təklifdir. Bəli. Demək, qazilər üçün xüsusi bir... Xüsusiləşdirilmiş bir tibbi müəssisə. Xüsusi bir tibbi müəssisənin... Yaradılması və bəli. Bunların sosial təminatı məsələsi yenidən gündəmə gəlməlidir. Çünki dediyim kimi, bəzi aldıqları o müavinətlər o çox aşağıdır, səviyyədədir. Bunlar bilirsiniz ki, əlillərə bağlı ümumiyyətlə bizdə də ümumiyyətlə əlillərin məşğulluğu məsələsi ayrıca bir problemdir. Bunlar indi, məsələn, maliyyə resursu axtarırlar ki, yenidən əməliyyat olsunlar, burada da problemləri var. Yəni, bunlara bir ayrıca diqqət ayrılmalıdır. Əks təqdirdə biz gənclərimizi milli vətənpərvər ruhunda tərbiyə edə bilməyəcəyik. Mən tələbələrlə işləyirəm, bu məsələ həmişə gündəmə gəlir. Mən çox istəyərdim ki, ümumiyyətlə, bu qazilərə, bu müharibədə öz həyatını, belə deyim deyə, qurban vermiş insanların ailələrinə ayrıca bir proqram şəklində yanaşma olsun, həm onların təminatından bağlı, onların ailə üzvlərinin təminatından bağlı, dövlət tərəfindən sığorta sistemi tətbiq olunsun. Əgər insan həyatını orada itirirsə, onun ailəsi sığortalanmalıdır. Heç olmasa 18 yaşına çatan evladının yaşına kimi. Bu məsələlər çox aktualdır və mən onlara görüşdükdən onlara söz verdim ki, onların məsələlərlə məşğul olacağım. Dediyim kimi, tibbi komissiyadakı ağla sığan bir şeydir. İnsanın göz qabağında ayağı yoxdur. Bunu hər il komissiya çağırıb və yaxud 2 ildən bir olsun komissiya çağırıb bunun nəyini yoxlayacaqlar, əgər bunun ayağı yoxdursa. Əlbəttə ki, bu nonsens. Nonsensdir, yəni bunu. Mən məhtəl qalırım buna və bu insanlar çox məqdur vəziyyətdə mənə müraciət edir və mən bu müraciətdən yazmışam. Bunlarla bağlı mən müraciət də hazırlayıram. Heç bu dəxli yoxdur, mən seçiləcəm, seçilməyəcəm, mən bu işi görəcəm onsuz da. Yəni bu insanların taliyi məni maraqlandırır. Yenə deyirəm, əks təqdirdə biz gənc nəsli vətənpərvər ruhuna tərbiyə edə bilmərik. Biz gənc nəsli sabah müharibə olmalıdır, onsuz da biz torpaqlarımızı qaytarmalıyıq bu və ya digər formada. Bu insanları biz səfərbər edib müharibəyə, deyək ki, cəbhəyə göndərə bilməyəcəyik. Bu çox çətin məsələdir. Ona görə bunların təminatı olmalıdır. Ümumiyyətlə, peşəkar orduya da keçid məsələsi mənim təklifimdə var ki, bizim bəlkə də 1-3-4 bilmirəm, hərbi hissələrimiz peşəkar ordu formasında, peşəkar hərbiçi kimi hazırlanmalıdır. Çünki dünyəvi tendensiya. Bəli, çünki hazırlıqsız gənclərin də belə deyim ki, düşmən qabağına çıxarılması özü ön cəbhədə, ön hissədə bu ağla sığan bir şey. O peşəkar orduda peşəkar zabit də bilməlidir ki, sabah onun başına bir iş gəlsə, onun ailəsinin təminatı yüksək səviyyədə dövlət tərəfindən təmin olunur. Necə ki, bu Türkiyədə belədir, necə ki, digər ölkələrdə belədir və bizim də qazilərimiz. Bir də başqa məsələ deyirəm, nəsə yadından çıxıb, çox aktual məsələdir deyim sizə. Mənə onu qazi dedi, mən çox məhtəl qaldım. Deməli, 97-ci ildən sonra əlillik alan, yəni ki, hərbi qulluqçu əlillik alırsa, ona müavinət verilir. 9-8-7 min manat məbləğində. Amma 97-ci ilə qədər kim əlillik alıbsa, bunlar müavinət almayıblar. Bu Qarabağ müharibəsinin ən qızğın vaxtında bu əlillik alan insanlar müavinət almayıblar.
Bu qanunda boşluq. Bunu mən müəyyən etdim öz görüşlərim zamanı. Bunu da qeyd eləmişəm. Yəni bunu da məsələn sonuna çıxacağam, yazacağam. Təəssüf bu. Yenə deyirəm, bunun seçilmənə əlaqəsi yoxdur. Bu mənim bir vətəndaşlıq borcumdur. Bu mənim bir azərbaycanlı borcumdur. Mən hesab edirəm ki, burada hamımız da bu işdə səfərbər olmalıyıq. Təşəkkür edirəm. Fuad müəllim, tərcümeyi halınızdan mən onu da mənim üçün aydın oldu ki, sizin müəyyən bir diplomatik sahədə də fəaliyyətiniz olub. O barədə biraz danışa bilərəm. Məmnuniyyətlə, məmnuniyyətlə. Mən deməli, onu deyim ki, 94-cü ildən mən müdafiə etdim, fizika yazılım mənə namizədə dərəcəsində layiq oldum, görüldüm. Sonra 97-ci ilə mən Xarici İşlər Naziri sisteminə dəvət aldım. O dövrdə, yəni mən bir müddət ATƏT-in misiyasında, müşahidəçi misiyasında Gürcüstanda çalışdım. Gürcüstan-Rusiya sərhədinin monitoringindən bağlı çalışdım. Ondan sonra mən 2002-ci ildən 2009-cu ilə kimi Belçika Krallığında NATO nümayəndəliyində çalışdım. Sonra Belçika Krallığında səfirlikdə çalışdım. O dövrdə, demək belə deyim də, yəni fəaliyyətimin əsas istiqamətlərindən biri iki tərəfli parlamentlər arası dostluq qrupu və deyək ki, ictimai işlər və eyni zamanda diaspora məsələlərlə bağlı mən cavabdeh idim və sizə deyim ki, bu dövrdə çox maraqlı, çox diasporamızın öz birgə səfərbər edib orada biz çox gözəl işlər gördük. İlk dəfə olaraq 2007-ci ildə və dünyada yeganə olaraq Haqa şəhərində, Hollandiyanın Haqa şəhərində biz Xocalı abidəsini ucalda bildik. 2007-ci ildə Haqada, Hollandiyada. Buna necə nail olduq? Buna biz nail olduq. İnanın ki, orada deyim, erməni diasporasının müqavimətinə baxmayaraq, biz orada, özə mən sizə deyim ki, o bütün təhdidlər var idi mi sizə? Böyük təhdidlərimiz vardı. İndinin özündə, özünə kimi, yəni o deməli, Xocalı abidəsinin qurulmağında fəal iştirak etmiş dostumuz İlhan Aşqın, o da diaspora təşkilatı sədridir. İndiyə ki, məhkəməyə verilir erməni diasporası tərəfindən. Yəni biz ona dəstək veririk, həm diasporanı səfərbər edirik, həm də ona müəyyən dəstək göstəririk ki, o sizin məhkəmə... birbaşa rolunuz nədir? Biz mən bütün dünyada olan diaspora təşkilatlarının bu və ya digər qaydada əlaqəm var, çünki mən dediyim kimi orada əlaqəndən şurasının sədri olmuşam Benelüks ölkələrində. İndiyə kimi də əlaqələrim var. Benelüks ölkələri. Bəli, Benelüks, Belçika, Lüksemburq, Hollandiya və biz ona nail olduq ki, bəli, 2007-ci Xocalı abidəsini qoyduq və bu yeganə tək dünyada Türkiyədən başqa tək yeganə Xocalı abidəsi Hollandiyada qoyulubdur, Haqa şəhərində. Bundan əlavə mən sizə deyim ki, biz 2007-ci ildə Lobbinin gücü kitabı. Bu biz bu abidənin şəklini göstərə bilərik də. Bəli, əlbəttə ki, mən sizə onu təqdim edə bilərəm. Bəli, əlbəttə ki, təqdim edə bilərəm. Bundan əlavə 2007-ci ildə mən Belçikada bir siyasətçi vardı, orada Belçikalı yerli. O maraqlandı tarixlə. Yəni belə deyim də, ermənilərin həmişə türklərin ermənilərə qarşı soyqırımından yazılır. Bu dəfə o nəsə əks mövqedən nəsə araşdırma aparırdı. Mən ona tanış oldum və ona çox gözəl arxiv materialları verdim. Nə idi bu? Deyək ki, Azərbaycan ərazisində, xüsusən Naxçıvanda, digər yerlərdə ermənilərin, bizim azərbaycanlıların ailələrin necə soyqırıma məruz qaldıqları barədə Osmanlı, yəni Türkiyədə Osmanlı arxivlərində çox gözəl materiallar var. Onun əsasında biz o fransızca o kitabı yazdıq. Le pouvoir du lobby, lobbinin gücü əsəri. Kitabı. Yəni siz həmin kitabın həm müəllifisiniz. İki müəllif. Bəli, o Belçikalı siyasətçi Mehmet Öztürk türk mənşəlidir. Bir də mən Fuad Ümbətov. Biz onu yazdıq və onu təqdim etdik bütün Avropa Parlamentinin üzvləri. Hansı mənbələrdən istifadə etdik? Biz onu istifadə etdik. Əvvələ bizim öz mənbələrimizdən, özüm arxivlər mənbələrindən. Sonra indi bu Xocalı hadisəsi çox da qədimdə olan bir hadisə deyil. Konkret faktlarımız var. Bilirsiniz ki, Resko prokurorluq, hərbi prokurorluq cinayət işi var o barədə. Orada materialdan istifadə etdik. Və böyük hissəsini də biz Türkiyədəki arxivlərdən, o Osmanlı imperiyasının arxivlərindən qaldırdıq və çox unikal materiallara rast gəldik. Məsələn, hansı Azərbaycan ailə, Azərbaycanlı ailəsini erməni nə üsulundan öldürüb? Adları var hamısının. Balta ilə öldürübdü, nə bilim, doğrayıb öldürübdü. Hamısı orada bircə-bircə göstərilib və onu biz Fransaya tərcümə etdik və bu, deyim sizə ki, erməni diasporasının böyük müqavimətində, böyük qəzəbinə səbəb oldu və amma onlar bizə heç nə edə bilmədi, çünki bütün materiallar arxivlərdə var idi. Heç bir məhkəmə işi də olmadı. Sanki onlar dedilər ki, burada artıq bundan bir perspektivası yoxdur və belə bir çox gözəl iş oldu. Bundan əlavə biz 2002-2009-cu illərdə hər il erməni səfirliyin qarşısında Xocalı il dönümündən bağlı böyük mitinglər, izdihamlı mitinglər təşkil edirdik. Nəhayət 2008-ci ildə biz Avropa Komissiyasından Manuel Barozanın imzası ilə, o vaxt Avropa Komissiyası prezidenti məktub əldə etdi ki, bəli, biz Xocalı hadisələrini bəşəriyyət əlinə cinayət kimi qəbul edirik.
Oha, o sənəd indi də Xarici İşlər Nazirində var. Yəni, hesab edirəm ki, bu da mənim, bizim dostlarla biz yerdən alətimizdir ki, uzun illər biz orada toplantı keçirirdik, dəyərli masa, deyək ki, mitinglər, amma bir reaksiya olmurdu. Nə Avropa Parlamentindən müraciət imzalı verirdik sənədlərlə. Nəhayət 2008-ci o sənədi biz aldıq. Məktub da gəldi ki, bəli, biz bunu bəşəriyyətlə bir cinayət kimi artıq qəbul edirik. Yəni ki, bu bəşəriyyətlə bir cinayətdir, Xocalı soyqırımı. Mən Fuad bəy bir Azərbaycan vətəndaşı olaraq istəyərdim sizə təşəkkürümü bildirim bu fəaliyyətə görə. Çox sağ olun. Sizin tərcüməyi halınızda elmi fəaliyyətiniz haqqında burada xeyli məlumatlar var. O cümlədən bildirilir ki, 300-dən çox məqalə, hansısa yazılarınız var. Monografiyanın birinin adını siz çək. Monografiya deyil. Bir monografiya da var. Bəli, bəli. Biri də var enerji sahəsində. Bəli, enerji, nə ilə əlaqəli sizdir? Siz axı bir tərəfdən sanki riyazətçi, bir tərəfdən hüquq şünas, digər tərəfdən diplomat və bu da enerji sahəsi. Mən sizə deyim, yəni mən o İdarəçi Akademiyasında siyasi idarə etmə fakültəsində artıq 4 ilə yaxındır bu enerji diplomatiyası kursunu, müasir beynəlxalq münasibətlər enerji diplomatiyası kursunu mən əvvəlindən dərs demişəm və belə qərara gəldim ki, o mühazirələrimi ümumiləşdirim, araşdırmalarımı da əlavə edim, bir monoqrafiya kimi 2008-ci ildə işıq üzü gördü və hesab edirəm, burada da çox maraqlı, dediyim kimi, enerji, ümumiyyətlə, enerji məsələləri iqtisadiyyatının bilirsiniz ki, əsasıdır. Bütün dünya iqtisadiyyatında enerji məsələləri gündəmdir. Enerji məsələlərinin siyasətdə təsiri və o siyasətdə o oynadığı rol və bunun araşdırılması xüsusən də bizim beynəlxalq əlaqələrin və bununla bağlı çox maraqlı bir kitab oldu. İndi o kitabın necə hesab edirsiniz? Azərbaycanın beynəlxalq sahədə enerji sahəsində siyasəti uğurlu sayıla bilərmi? Mən hesab edirəm ki, burada böyük nailiyyətlərimiz var. Burada böyük nailiyyətlərimiz var. Bu da danılmazdır və ölkəmiz məhz belə deyim, üstünlük faktorundan da bu enerji məsələlərində bizim o əldə etdiyimiz deyək ki, əsrin müqaviləsi və digər müqavilələr hansı ki, bunlar bizim həm iqtisadiyyatın inkişafına, həm ölkəmizin beynəlxalq münasibətində özünün layiqli yerini tutmağına böyük dəstək olubdur. Və bu amma yenə deyirəm, burada o demək deyil ki, biz iqtisadiyyatımız başqa sahələrini göz ardı etməliyik. Yəni biz onu paralel inkişaf etdirməliyik, çünki bu bərpa olunan enerji mənbəyi deyil, hamıya bəllidir. Ona görə bunun aktual olaraq bunu insan kapitalına yönəltməliyik. Biz bərpa olunan enerji mənbələrinə yönəltməliyik bu əldə olunan bu gəlirləri və ölkənin inklüziv inkişafına səbəb olacaq siyasət yeritməliyik ki, bunların da biri, görüşümün əvvəldəki məsələyə qayıdıram, kiçik orta sahibkarın inkişafıdır. Burada dediyim kimi artıq böyük bir yük düşür bizim deyək ki, həm özəl sektorun üzərinə, həm bizim kimi təşkilatların və ümumiyyətlə, çünki bu məsələlər bir yaxın perspektivdə yəni inkişaf etdirilməsə biz gecikə bilərik, dünya trendindən gecikə bilərik. İnovativ, məsələn, bizim bax bir misal göstərim, Azərbaycan olaraq bizim müdaxilə məhsul cəmi 1.5% yüksək texnologiya və innovasiyalardan əldə olunur. Halbuki bu rəqəm Belarusiyada, Ukraynada 10 dəfə çoxdur. Bu nəyi göstərirsə? Bu göstərirsə bizim harada yüksək texnologiya, dəqiq elmlərə olan münasibətimizdə o müəyyən dərəcə laqeydliyimiz nəticəsində olub ki, bizim deyək ki, o riyaziyyat, fizika, kimya məktəblərimiz, hansı sovet dövründən qalan kimya məktəblərimiz, fizika, riyaziyyat məktəblərimiz öz deyək ki, gücünü itirib və onlar miqrasiya edib digər ölkələrə. Nəticədə bizdə bax bu sahədə IT sahəsində, yüksək texnologiya sahəsində dediyim kimi cəmi 1.5% ümumdaxili məhsulun məhsul istehsalı olunur. Halbuki dediyim kimi bu digər ölkələrdə çox yüksək rəqəmdir və bunu da mənim özüm əgər mən seçə biləmsə mənim proyektlərim, platformalarım var. Məhz Azərbaycanda riyaziyyatın tədrisindən bağlı ayrıca bir qanuna ehtiyac var. Riyaziyyat çünki elə bir elmdir ki, o bütün elmlərin şahıdır və texnologiyaların şahıdır. Cənubi Koreyanı Cənubi Koreya edən məhz o riyaziyyat və fizikaya olan münasibətdə ölkənin təhsil sistemində olan münasibətdə olan yeniliklər olubdur. Ki, bu da onun tarixini araşdırmışam, elmi məqalələrim də var. Koreyanın ümumiyyətlə iqtisadiyyatından bağlı, texnologiyalarından bağlı və bu qənaətə gəlmişəm ki, bəli, biz bu qaçınılmazdır. Vaxtilə Azərbaycanda yüksək dəqiq elmlərə böyük bir diqqət yaxşı məktəb var idi, məktəb var idi. Bəli, bəli, çox bəli. Gözəl mühəndislərimiz dediyiniz kimi, var idi. Təəssüflər olsun ki, bir qismini biz artıq bəli, itirmiş kimi qeyd edə bilərik. Bəli, çox təəssüf olsun ki, mühəndis məktəbi var idi, maşın qayırma müəssisələri var idi, böyük, nəhəng, hansılar ki, deyək ki, bütün Sovet İttifaqında tanınmış müəssisələr idi. Dərin özürlər bizdə zavodu vardı, onun deyək ki, nəzəri hissəsini əhatə edən elmi araşdırmalar var. O, indi də var.
var. Amma o nə dərəcədə o biz o trenddən geri qaldıq. Mən vaxtilə Azad Mirzə Cəlalzadənin bilirsiniz ki, çox böyük araşdırmaları vardı rəhmətli. Mən fəxr edirəm ki, mənim elmi işimdə də dissertasiyamda onun rəyi var, onun imzası var diplomumda. Bu böyük bir şeydir. Və mən hesab edirəm ki, bunu biz bərpa etməliyik. Əks təqdirdə biz dünya trendindən, o yüksək innovasiya trendindən geri qala bilərik. İndi bir çətin sual vermək istərdim Fuad müəllim. Çətin sual da tək sizə çətin kimi qeyd etmək yəqin düzgün olmazdı. Hamımız üçün çətin sualdır. Bu da Qarabağla əlaqəli. Nələri təklif edirsiniz? Əgər seçilsəniz, məclis üzvü olsanız, bu Qarabağ dərdimizin həllinə nələri təklif edəcəksiniz? Mən hesab edirəm ki, platformda onu qeyd etmişəm ki, biz Qarabağ məsələsində bir nömrəli məsələmiz şübhəsiz ki, biz bu danışıqlar prosesinin tam deyək ki, imkanlarına istifadə etməliyik. Amma eyni zamanda biz hər zaman deyək ki, müharibə hazır vəziyyətdə olmalıyıq ki, bu da şübhəsiz ki, bunu edirik. Və mən hesab edirəm, yeni bir nəsə bir ideya. Yeni ideya mən belə hesab edirəm ki, biz məsələn misal göstərim, son zamanlar qondarma Dağlıq Qarabağ Respublikasının xarici ölkələrdə müxtəlif beynəlxalq sərgilərdə özlərinin stendləri qurulur, nə bilim, özünü ayrıca müstəqil dövlət kimi özünü qələmə verməyə çalışır. Bu iqtisadi fəaliyyətlərin qarşısı alınmalıdır. Necə? Bu mümkündür. İstər, bəli, mümkündür. Bunu siz bir diplomat kimi, bəli, yəni hesab edirsiniz ki, mümkündür. Mən hesab edirəm ki, bəli, mümkündür. Misal üçün elə həmin Hollandiyada beynəlxalq sərgilər keçirilir. Bəli, bəli. Biz onu necə qadağan etmək olar? Özüm şəxsən, necə mane olmalı? Mən işlədiyim dövrdə, şəxsən özüm işlədiyim dövrdə istədiyim ki, yenə də diasporanın vasitəsilə, dostlar vasitəsilə bir ilkin məlumat alan kimi ki, bu sərgidə hansısa bir deyək ki, təşkilatçı ilə erməni diasporası əlaqəyə girib, qəsdən Dağlıq Qarabağ Respublikası ayrıca ölkə kimi stendini qurmaq çalışırlar, biz onu yerindəcə qarşısını alıb neytrallaşdıra bilirdik. Müvafiq səfri xəttində nota verilirdi. Eyni zamanda biz gedib orada yerli o təşkilatlarla görüşürdük, onun qarşısını alırdıq. Bunu dəfələrlə etmişik və bunu təsdiq edə bilər mənim dostlarım, hal-hazırda mənə diqqətlə qulaq asan dostlarım, hansı ki, Belçikada da, Hollanda və digər ölkələrdə. Bunun üçün nə etmək lazımdır? Bunun üçün diasporanın bax bu sahəyə bu yönəltmək lazımdır və plus xarici ölkələrdə türk diasporası, özbək diasporası, nə bilim, digər türklü tatar diasporası var. Bunlar arasında sıx bir birlik yaratmaq lazımdır. Təəssüf olsun ki, bax, burada bizim hələ görəcək işlərimiz çoxdur. Yəni, onların bir ümumi bir platformda birləşdirib... Ümumiyyətlə, əməkdaşlıq edilirmi? Edirdik. Mən olduğum dövrdə özbək diasporasından, birinci də təbii türk diasporasından biz geniş əməkdaşlıq əlaqələrimiz oldu. Hər il Xocalı soyqırımının il dövrünə bağlı biz onları səfərbər edirdik, böyük izdihamlı mitinqlərə, konfranslara dəvət edirdik. Bunu edir, bu praktika var. Amma yenə deyirəm, burada digər ölkədə xalqların, türklü də xalqların diasporasına qatmaq lazımdır bu platforma. Onlara güclüdürlər. Məsələn, biz bildiyimiz ki, Kanada'da çox güclü tatar diasporası var. Çexiyada çox güclü tatar diasporası var. Deyək ki, özbək diasporası qalan Hollandiyada var, nə bilim, Norveçda var, Belçikada var. Biz onunla çalışırdıq özbək diasporasına. Bunları bir platforma halında, ümumiyyətlə, Azərbaycanın xarici siyasət xəttində türk dilli dövlətlərlə əməkdaşlığın genişləndirməsi, mən bir diplomat kimi bu böyük perspektivadır. Və bundan istifadə edir, bu bizim Azərbaycan gələcək təhlükəsiz garantiyasıdır. Yəni, buna böyük bir diqqətlə ayrılmalıdır ki, bu edilir. Bilirsiniz ki, 14 oktyabrda türk dilli dövlətlərin sırasında Özbəkistan da qatıldı Azərbaycanda olan forumda. Və bu çox əlamətlər bir hadisədir. Hesab edirəm ki, növbəti addım hətta Macaristan da bir müşahidə üçün iştirak edirdi. Macaristan da bir müşahidə üçün. Və hazırda mən onu deyim ki, onların iqtisadi məsələlərlə bağlı. Bu dövlətlər, yəni hökumətlər səviyyəsində çox bir, necə deyim, təqdir olunası bir fəaliyyətdir. Bəli, bəli, yəni, türk dövlətləri hökumətlərini nəzərdə tutur. Bəli, şübhəsiz. Siz təklif etdiyiniz, mən belə başa düşdüm ki, təxminən bu səpkidə amma diasporanın. Diasporalarda, diasporaların da fəaliyyəti olmağı. Mütləq. Çox yaxşı fikirdir, çox maraqlı təklifdir. Üstəlik də 2016-cı da aprel hadisələri göstərdi ki, vaxtaşırı da müəyyən hərbi, deyək ki, imkan daxilində hərbi müəyyən əməliyyatlar keçirilməsi və qarşı tərəfə izah olunması ki, siz burada sərbəst iqtisadi fəaliyyətlə məşğul olacaqsınız, halınız yoxdur, biz bunun qarşısını alacaq. Bu ermənin millətində bir qorxaqlıq faktoruna istifadə edərək ki, bunlar başa düşəcək ki, bunlar Azərbaycan bizi rahat qoymayacaq. Bu çox önəmli faktordur. Onlar özləri tərk edib gedirlər. Bizdə bu fakt var ki, onlar artıq o da səviyyə, artıq yaşayış tərk edilir müxtəlif ölkədə 1 milyon, 1 milyon yarım əhali qalıb Ermənistanda.
Üstəlik mən qoşulma hərəkatını da önəmini qeyd etmək istəyirəm ki, son illər bizim Xarici İşlər Naziri qoşulma hərəkatına ciddi sürətlə töhfə verir və onların tədbirlərini burada keçirir. Bu da gələcəkdə bu formatları da genişləndirib qoşulma hərəkatı ölkələr səviyyəsində tədbir köməyi ilə Ermənistana qarşı bir hərbi deyək ki, özür istəyirəm, diplomatik təzyiqlərin artırılmasına kömək edə bilər. Təşəkkür edirəm Fuad bəy. Söhbətimiz düşünürəm ki, çox maraqlı oldu və yəqin ki, bizim bu söhbətimizi izləyən ümumiyyətlə Azərbaycan əhalisi və ya konkret olaraq 36-cı dairənin sakinləri yəqin ki, sizi daha yaxşı tanıdılar. Ümid edirəm. Və ümid edirəm ki, onlar düşünəcəklər kimə səs verək. İndi verilişin sonudur. Əgər hər hansı bir xüsusi müraciətiniz və deyəcəyiniz varsa, buyurun. Mən istəyərdim ki, 36 sayılı Xətai 4-cü seçki dairəsinin olan seçicilərimiz, yəni belə deyim, yeni idealı deyək ki, xalqın içindən çıxmış, xalqa yaxın olan insanlara səs versin. Yəni o yenə də platformaları diqqətlə izləsin, diqqət təhlil etsin. Yəni burada mən tək özümə görə demirəm. Ümumiyyətlə hamıya ki, diqqətlə oxuyun, təhlil edin və ürəyinizin səsinə qulaq asın. Ürəyinizin səsinə qulaq asın və yeni insanlara, yeni idealı insanlara səs verin. Təşəkkür edirəm hamınıza. Təşəkkür edirəm maraqlı söhbətə görə. Hörmətli izləyicilər, bu qarşımda əyləşən gözəl insan Fuad müəllim Ümbətovdur, Milli Məclisə namizəddir. Mən sizi çağırıram, onun platforması ilə yaxından tanış olasınız və bugünkü söhbətimizdə söylənən onun fikirlərini bir daha nəzərdən keçirəsiniz və yaxşı-yaxşı fikirləşəsiniz. Kimə səs verəcəksiniz? Fuad müəllim, sizə uğurlar arzu edirəm bu seçkilərdə. Mən istərdim seçicilərə də uğurlar arzu edeyim, düzgün seçim arzu edeyim. Hörmətli seçicilər, bu bir imkandır. Bu imkan sizə məxsusdur, sizin imkanınızdır, bizim imkanımızdır. Düzgün seçim etmək, yəni özümüz üçün müəyyənləşdirək, biz kimləri görmək istəyirik Milli Məclisdə? Bu insanlar hansı xüsusiyyətlərə malik olmalıdır, hansı amillərə cavab verməlidir? Deyək ki, yüksək savada malik olmalıdırmı, dürüst olmalıdırmı, vətənsevər olmalıdırmı? Məncə, hə. Bax, gəlin bu amilləri nəzərdən keçirək və öz məsuliyyətimizi dərk edərək, məsuliyyət dedikdə mən seçmək məsuliyyətini nəzərdə tuturam. Bu imkan verilib bizə, bu bizim hüququmuzdur. Lakin bu hüquqdan düzgün istifadə etmək, uğurlu istifadə etmək, bunu biz bacarmalıyıq. Mən hamımıza bu seçkilərdə uğurlar arzu edirəm. Yeni görüşlərə qədər sağ olun.